Xəbərin ən etibarlı ünvanı ATV Xəbər efirdədir. Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Studiyada Rustan Həsənovdur. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Xocavənd və Tərtər rayonları istiqamətlərində mövqelərimiz atəşə tutuldu. Hazırda əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Antalya Diplomatiya Forumu bugün başa çatır. Beynəlxalq platforma dünyaya hansı çağırışlar etdi? Ətraflı ATV Xəbərin canlı bağlantısında. Ukraynada döyüşlər davam edir. Lvov yaxınlığında hərbi poligon hücuma məruz qaldı. Tam orta təhsil səviyyəsi üzrə buraxılış imtihanı keçirilir. Bilik yarışına 19 mindən çox şagird qatıldı. Mahir ovçu olmaq üçün nə etmək lazımdır? Qazaxdan başlayıb dünyanın digər qurucuna, Amazon cəngəlliyinə qədər ovçuluqla məşğul olan dünya şöhrətli azərbaycanlımız Faiq Babanlı ilə həm söhbət olacaq. İndi isə daha ətraflı. Martın 12-si saat 18:15-dən martın 13-ü saat 02:20-yədək fasilələrlə Azərbaycan ordusunun Xocavənd və Tərtər rayonları istiqamətlərində yerləşən mövqeləri Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən atıcı silahlardan istifadə edilməklə atəşə tutulub, ordumuzun bölmələri bu istiqamətlərdə adekvat cavab tədbirləri görüb. Şəxsiyyət və texnika baxımından itkimiz yoxdur. Hazırda qeyd olunan istiqamətlərdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. Bugün Antalya Diplomatiya Forumu başa çatır. Ölkəmizin də təmsil olunduğu forum ərzində vacib qlobal məsələlər gündəmə gətirilib. İndi biz Antalya'ya bağlanırıq. Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu ətraflı məlumat verəcək. Salam Yalçın, buyur, eşidirik səni. Hər vaxtınız xeyir Ruslan. Antalya Diplomatiya Forumunun artıq üçüncü, son günüdür. Ötən iki gün ərzində bir-birindən maraqlı müzakirələrin şahidi olmuşuq. Xüsusilə dünən Azərbaycan nümayəndələrinin regional məsələlərlə bağlı dəhlizlərlə bağlı, nəqliyyat dəhlizləri, Ermənistanla münasibətlərin normallaşdırılması ilə bağlı bəyanatları forumda böyük maraq doğurdu. Yerli və xarici kütləvi informasiya vasitələrinin diqqət mərkəzində oldu. Bugün isə artıq son tədbirlər keçirilir. Bu dəqiqələrdə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu gənclərlə görüşür. Bu da artıq Antalya Diplomatiya Forumunun ənənələrindən birinə çevrilir. Bir qədər sonra isə yekun mətbuat konfransı ilə forum öz işini yekunlaşdıracaq. Ruslan, söz yenidən sizdədir. Təşəkkür edirik Yalçın, ətraflı məlumata görə. Davam edirik. Ukraynada döyüşlər səngimir. Partlayış səsləri artıq Lvovda da eşidilir. Bu arada Ukrayna prezidentinin ofisi Moskva ilə Kiyev arasındakı danışıqlarda müəyyən irəliləyişin əldə olunduğunu bildirib. Müharibə başlayandan ilk dəfə Lvovda partlayış səsləri eşidilib. Yaravoy hərbi poligonunda beynəlxalq sülh məramlı və təhlükəsizlik mərkəzinə azı 8 aviasiya zərbəsi endirilib. Hücum nəticəsində yaralananlar barədə hələ ki dəqiq məlumat yoxdur. Donetsk vilayətinin Svetogorsk şəhərində isə qaçqınların sığındığı kilsəyə hava zərbəsi endirilib. Kilsədə 200 uşaq olmaqla 520 qaçqın var. Hücum nəticəsində bir neçə nəfərin yaralandığı, məbədin qapı və pəncərələrinin sındığı bildirilir. Bu arada Ukrayna prezidenti ofisinin rəhbərinin müşaviri Mikhail Podolyak Moskva və Kiyev arasında hazırda onlayn formatda aparılan danışıqlarda müəyyən irəliləyişin əldə edildiyini bildirib. Hazırda danışıqlar masasında münaqişənin həm siyasi, həm də hərbi yolla həlli istiqamətində müxtəlif təkliflər var. Mən atəşkəsin elan edilməsi və qoşunların çıxarılmasını nəzərdə tuturam, deyə Podolyak bildirib. Ukraynanın başnaziri Deniz Şmigal isə Ukraynalıları işləməyə çağırıb. İqtisadiyyatın yeni reallıqlara uyğun qurulması qələbə üçün əsas təməl olmalıdır. Ona görə işi olan və işləyə bilən hər kəsə çağırış edirəm. İşləyin. Aktiv döyüşlərin olmadığı ərazilərdə biznesi olanlar fəaliyyətini bərpa etsin. Siz iqtisadi cəbhənin hissəsisiniz və indi dövlətə çox lazımsınız. Birlikdə biz qələbə çalacağıq, deyə başnazir vurğulayıb. Xavər Əliyeva, Lila Abbasova, ATV Xəbər. Ukraynada son vəziyyəti bizimlə hazırda Lvovdan birbaşa bağlantıda olan əməkdaşımız Amal Alşarlı çatdıracaq. Salam Amal, buyur, eşidirik səni.
Təşəkkür edirəm Ruslan, hər vaxtın xeyir. Ukraynanın qərb regionu müharibənin ilk günlərindən əslində arxa cəbhə mövqeyindədir. Burada döyüş əməliyyatları getmir, lakin son iki gündə bu regionda gərgindir. Səhərin erkən saatlarında Lvov şəhərində hava hücumu təhlükəsi ilə bağlı xəbərdarlıq edildi. Şəhərin səs gücləndiriciləri vasitəsilə əhaliyə komendant saatı bitsə də məcbur olmadığı müddətcə küçəyə çıxmamaq tövsiyə edildi. Ardından iki partlayış səsi gəldi. Sonra rəsmi dairələrə yaxın yerli media qurumları bu səsin hava hücumundan müdafiə mexanizmlərinin raket zərərsizləşdirmə əməliyyatından qaynaqlandığını bildirdilər. Lvov vilayəti ərazisinə və qonşu vilayətlərə artilleriya atışları həyata keçirilib və raketlər zərərsizləşdirilib. Gecə saatlarında Kiyev vilayəti də qaynar keçdi. Döyüşlər oldu. Kiyev şəhərinə giriş-çıxışı təmin edən strateji yollar və nöqtələrə nəzarət uğrunda döyüşlər getdi. Hazırda an etibarilə paytaxt Kiyev Ukrayna Silahlı Qüvvələrinin tam nəzarəti altındadır. Ukrayna Müdafiə Nazirliyinin statistik açıqlamaları da var. Onları da diqqətinizə çatdırım. İndiyə dək Rusiya ordusuna məxsus 362 tank, 1790 döyüş maşını, 135 artilleriya sistemi, 58 hərbi təyyarə, 83 helikopter vurularaq zərərsizləşdirilib. Rusiya ordusuna aid texnikanı yanacaqla təmin edən 60 rezerv dağıdılıb. Bu saatda hələ ki bu qədər Ruslan, irəliyən saatlarda yeniliklər olarsa ASTV xəbərin efirində olacaq. Hələlik. Təşəkkür edirik Kemal, ətraflı məlumata görə ümid edirik ki, müsbət irəliləyişlər olacaq və əlbəttə ki, dünyada söz nə qədər olarsa bir o qədər dünyamız gözəl olar. Bugün 11-ci siniflər üçün buraxılış imtihanıdır. Bakı şəhərinin Xətai və Pirallahı ilə Cədabşirun rayonlarında xüsusi məktəblərdə, həmçinin Mingəçevir, Samux, Şəmkir, Qəbələ Yardımlı, Lirik, Ağcabədə, Zərdab, Şamaxı, Salyan, Quba, Qobustan, Hacıqabı rayonlarında tam orta təhsil səviyyəsi üzrə 19418 şagird buraxılış imtihanında iştirak edir. İmtihan saat 11-də başlayıb. Pandemiya şəraitinin tələblərinə uyğun olaraq imtihan binalarında bir sıra profilaktik tədbirlər həyata keçirilib. Kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədilə imtihan iştirakçıları üçün imtihan binasına müxtəlif daxil olma vaxtları müəyyənləşib. Bugün həm də Dövlət İmtihan Mərkəzi tərəfindən rəhbər vəzifələri üçün dövlət qulluğuna imtihan keçirilir. İmtihanda iştirak eləmək üçün 76 namizəd qeydiyyatdan keçib. Saat 11-də başlayan imtihan elektron qaydada aparılır. COVID-19 infeksiya ilə əlaqədar imtihan binalarına yalnız tibbi maska ilə daxil olmağa icazə verilib, zəruri tədbirlər görülüb. Azərbaycan televiziyası Muğam televiziya müsabiqəsinə start verib, hazırda sənəd qəbulu davam edir. Müsabiqə İdarəliyi Fondunun dəstəyi Mədəniyyət Nazirliyinin köməkliyi ilə həyata keçirilir. Ay qız gəzmə aralar. Qiymətli sərvətimiz, mədəni xəzinəmiz Muğam UNESCO tərəfindən bəşəriyyətin ən möhtəşəm sənət abidələri siyahısındadır. Ölkədə Muğamla bağlı həyata keçirilən hər bir layihə bu sənətin təbliğinə, Muğam ifaçılığının yüksəldilməsinə xidmət edir. Azərbaycan televiziyasında növbəti dəfə yayımlanacaq Muğam müsabiqəsində üzə çıxarılacaq gənclər milli musiqimizə yeni nəfəs gətirəcəklər. Muğam sənəti elədir ki, bu şifahi sənətdir. Dildən dilə, ağızdan ağıza keçən bir sənətdir. Onu ustadlar bugünkü gənclərə öyrətməsələr, onlar yetişməsələr və bütün qəlbləri ilə, bütün həyatları ilə bu müsabiqədən sonraki muğamla bağlı həyata özlərini həsr etməsələr, əlbəttə ki, muğam inkişaf etməz. Muğam müsabiqəsinə yaşı 8-dən 30-a qədər olan yeniyetmə və gənclər dəvət olunurlar. Sənəd qəbulu martın 28-nə kimi davam edəcək. Yeni gənc nəsil yetişir, muğamlarımız əminəllərdə olur və atalarımızdan, babalarımızdan süzülüb gələn bu muğamlarımız gənc nəsilə aşılanır və deyərdim ki, çox böyük əhəmiyyəti var. İstər xaricdə, istər elə Azərbaycanın özündə böyük kütləyə malik bir yarışmadır.
Seçim turu ülkemizin müxtəlif şəhər və rayonlarında, Naxçıvan Muxtar Respublikasında, Bərdə, Gəncə, Sabirabad, Xaçmaz, İsmayıllı, Şəki və Lənkəranda keçiriləcək. Müsabiqə mayın 10-undan etibarən həftədə 2 dəfə, çərşənbə axşamı ilə cümə axşamı günlərində Azərbaycan televiziyasında canlı yayımlanacaq. Leyla Abbasova, Rüstəm Mikayılzadə, Xaliq Əliyev, ASTV Xəbər. Viyana'daki Azərbaycan Mədəniyyət Mərkəzində Novruz Bayramı nəzərdə tutulan konsert keçirilib. Tədbirin mərkəzin rəhbəri Leyla Qasımova diplomatik korpusun təmsilçiləri Avstriya ictimaiyyətinin nümayəndələrinə Novruz Bayramı haqqında məlumat verib, bildirib ki, Novruz Azərbaycan xalqının ən qədim və əziz bayramı kimi bir sıra özünə məxsus adət-ənənələrə malikdir və ölkəmizdə hər il böyük şövq ilə bayram edilir. Xalqımızın bu əziz bayramı 2009-cu ildə UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. 2010-cu ildə BMT Baş Məclisi tərəfindən 21 mart tarixi Beynəlxalq Novruz günü elan olub. 2011-ci ildə isə ATƏT-in Viyana'da yerləşən Baş Katibliyi Novruzu rəsmi bayramlar təqviminə daxil edib. Tədbirdə Azərbaycan musiqiçiləri milli musiqi proqramı ilə çıxış ediblər. Şuşa, Qarabağa dair mahnılar eləcə də milli rəqslərimiz təqdim olunub. Ovçuluq ölkəyə turist axınını artıran vasitələrdən də heyvan və quş növlərinin zəngin olduğu ölkəmizdə də ovçuluq turizminin geniş yayılması üçün böyük imkanlar var. Ancaq xüsusi icazələr çərçivəsində peşəkar ovçu olmaq üçün nə tələb edilir? Qanunsuz ovçuluqla necə mübarizə aparılmalıdır? Sualların cavabını əməkdaşımız Toğrul Quluzadə ekstermal ovçu kimi dünyada şöhrət qazanan Faiq Babanlıdan öyrənməyə çalışıb izləyək. Qazaxdan başlayıb dünyanın digər bir ucuna, Amazon cəngəlliyinə qədər ovçuluqla məşğul olan dünya şöhrətli Azərbaycanlımız Faiq Babanlı ilə həm söhbət olacağıq. Ancaq bu müsahibəmizi biz həmin heyvanların ovlandığı arealda deyil, məsələ heyvanların qurudularaq eksponat şəklində saxlanıldığı Mərdəkəndəki bu ərazidə tanıtacağıq. Xoş gördük Faiq müəllim. Sadiq dostu Şahin quşu ilə qonaqlarını qarşılamağa adət edən Faiq Babanlı vaxtı ilə güləş üzrə beynəlxalq turnirlərdə qalib gəlib. Bugün isə ölkəmizi dünyada məşhur ovçu kimi tanıdır. 25 ildir bu işlə məşğul olan müsahibim deyir ki, peşəkar ovçunun güclü hissiyatı ətrafdakı təhlükəyə çevik reaksiya vermə bacarığı olmalıdır. Ovçuluq insanın qanında olur, hər bir kişinin qanında ovçuluq çipi var. Yəni, bu ovçuluqla başlamışam deyəndə yəqin məndə o çip daha yaxşı işləyir. Yəni, ona görə də mən anadan olandan ona həvəsliydim. Yəni, var... Adam var deyir ki, şəraitim yoxdur gedəndir. Mən də nə qədər imkansız olunsa da rayon şəraitində və s. Yenə də çalışırdım nəsə deləməyə. Afrika, Amazon meşələri, Yeni Zelandiya, Alyaska, Kamçatka, Himalay, Tianşan və digər təhlükəli ərazilərə səyahət. Bütün bunlar rəsmi lisenziya əsasında baş tutur. Bəzən isə bir ov üçün aylarla gözləmək lazım olur. Afrikada ov asan, Afrikada məsafı və görsənir. Ancaq cəngəllikdə isə bir metrdən sonra yaxşıldır, yəni. Ağaçlıqdır, yəni görsəmdir. Sən də gedirsən, o vəhşi sənin dörd bir yanında gizləndir, səni gözlür, çatanda atak eləyir, vurursan. Yəni vurdursa, bitirir. Yəni o qədər sərrast olmalısan ki, yəni o varsa, deyim sizə, yəni mən özümdən götürürəm. Əgər mən həyatımı əlimdən almaq təhlükəsi varsa, yəni qarşımdakı yıxılacaq, şansı yoxdur. Azərbaycan bayrağı olmadan heç bir ovda iştirak etmədiyini deyən Faiq Babanlı 80-dən çox ölkədə ovçuluq edib. Deyir, Azərbaycanda da ovçuluq turizmini inkişaf etdirmək üçün əlverişli şərait var. Ancaq pərakəndə ov probleminin aradan qaldırılması üçün nəzarət güclü olmalıdır. İnsanın sözünü keçməsi üçün gərək bu həyatda insan nəsə deyiliyə və Azərbaycan üçün nəsə deyiliyə. Bax, onda onun sözünə qulaq asmaq lazım. Əgər dövlət yenə deyirəm, icazə verirsə, Ekologiya Nazirliyinin bunda lisenziyası varsa, artıq hamı susun, xahiş edir. Çünki biz onun hər bir kriteriyasını qoruyuruq ki... Bir sözlə, ölkədən yerindən asılı olaraq, ovçuluğun aparıldığı ümumi müddəa, qayda və müddətlərə əməl etmək mütləqdir. Toğrul Quluzadə, Heydər Rəsulzadə, ASTV Xəbər.
Və sonda hava haqqında Bakıda və Abşeron yarımadasında bulutlu hava şəraiti üstünlük təşkil edəcək, əsasən yağmursuz keçəcək. Lakin axşam bəzi yerlərdə yağıntı gözlənilir. Temperatur 5-7 dərəcə təşkil edəcək. Azərbaycanın rayonlarında da yağıntı gözlənilir. Bəzi yerlərdə qar yağacaq, mülayim şərq küləyi əsəcək. Temperatur 4-7 dərəcə isti, dağlarda 5-10 dərəcə şaxta gözlənilir. Ölkə ərazisində qeyri-sabit hava şəraiti ilə əlaqədar magistral avtomobil yollarının bəzi hissələrində görmə məsafəsi 100-500 metrədək məhdudlaşıb. Dağlıq və dağətəyi ərazilərdə yollar buz bağlayıb. Əziz tamaşaçılar, havanın necə olmasından asılı olmayaraq hər zaman sizə xoş əhval-ruhiyyə arzusuyla proqramımızı yekunlaşdırırıq. Kanalı dəyişməyin, efirimizdə görüş yeri verilişi davam etdirəcək. Hələlik.